İnşallah bugün balıq ovuna gedirik. Ceyranbatan gölünün arkasında bir tane göl var. Elçin ilə Elnur oradadır. Biz də Ömərlə gedirik onların yanına. İnternet çəkilişlər olar yaxşı. Görüntülər olar Allahın köməkliyi ilə çəkib qoyarıq. Ovçu balıqçı dostlar da buradan salamlar olsun. İnşallah yaxşı çəkilişlər var, baxıb seyr edərsiniz. Ha, yadıma gəlir. Taxtaların içindən belə qəşəng yer düzəldiblər. Ceyranbatan gölün arxa tərəfi. Su biraz azalıb buralarda. Ceyranbatanın arxa tərəfidir. Burada da bir dənə göl var. Burada da bir dənə göl var. Qəşəng yerdir. İnşallah gəlmişik bura. Görək balıq var ya yoxdur. Ömərlə mən Elçin ilə oturublar tutkada. Elnurla orada nerede oynayırlar, balıq tutanları da qoyublar bura. İnşallah biz baxaq görək nə göstərirdi burada. Hə Ömər? Qurdu zat da qoyaq bura. Hə Ömər də qurd keçirdir balıq tutağına. Paxlaka qurd keçirdir. Hələ 2 dənəsini atmışıq, hələ ki heç nə yoxdur. Biraz Ömərin qurdlarını balıqlar yiyib. Bura belə yaxşı yerdir. Buradan gəlirsən içərdən qamışlığın içindən yer düzəldiblər. 2 dənə spillik atmışıq, hələ ki heç nə yoxdur. Biraz hava küləklidir. Hava küləklidir, biraz soyuqdur, ola bilsin. Ona görə nələ oturaq da biraz. Olar olmaz yavaş-yavaş tərpənərik gedərik. Hələ ki sakitçilikdir, heç nə vurmur. Ancaq bu göldən deyirlər yaxşı balıq olur. Ceyranbatan gölünün arkasında Qumyataq gölü deyirlər bura. Qumyataq gölü. İnşallah görək nə olur. Axşamdır qayıdırıq. Havada da Elçingil, Elnurgil. Biz də Ömərlə qayıdırıq. Hələ ki çox zəif oldu. Yüngülvari balıq zadları. Sən deyən güclü balıq yoxdur burada. İnşallah gələndə fikrimiz var bura. Başqa yemlər götürək özümüzlə. Qurdla gəlmişdik, qurda balıq gəlmədi. Qurddan gəlmədi. Qurda balıq gəlmir inşallah. Ama çıxıb da balıq gəldi. Balaca balıqlar var. Bu da şeylə belə. İnşallah gələn dəfə yemlə gələcəyik. Onda yəqin yaxşı olar. Hələlik bu qədər.